Səhhətimizə zərər vuran yalnız bu dərmanlı məhsullar deyil. Bəli. Eyni zamanda da gündəli həyatımızda istifadə etdiyimiz plastik su qablarıdır. Mən elə gəlir ki, dünya buna yox deməlidir. Satışda müxtəlif növ su qabları var. İstər plastik, istərsə də dəmir su qabları görünüşünə görə diqqəti cəlb edir. Amma eyni fikirləri keyfiyyəti üçün demək olmur. Valideynlərin çoxu su qablarının keyfiyyətini onun qiyməti ilə ölçürlər ki, haqsız da deyirlər. Bəziləri isə bahalı su qablarına üstünlük verirlər ki, pis qoxu ilə qarşılaşmasınlar. Biraz bahalısını alırıq, bizdə elə bir hadisə olmuyor. Getdim kuxanadan, dedim ki, qoy götürüm içini yuyum da şotqayla. Görürüm içi əməli başdı, belə qara-qara kiflənib. Nisbətən ucuz qiymətisini alanda eyni halına rastlaşmışam. Hər dəfə təmizlənməsi, yuyulması bunlara diqqət yetirilir. O halda baş vermir. İsti çay tökdüyü də, yəni ondan qoxu gəlir. Yəni o keyfiyyətdə olanı çox baha olur, hər valideyn ala bilmir də. Hə, ucuzları da ki, yəni belə qoxu gəlir. O su qablarının hamısı keyfiyyətsizdir. 2021-ci ildə o nəzarət aradan götürüldü. Bax, ondan sonra su qablarının heç bir nəzarət yoxdur, ona görə o su qabları hədsiz dərəcədə zərərlidir uşaqlar üçün. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov deyir ki, su qablarından pis qoxu gəlməsinə səbəb olan amillərdən biri də istifadə zamanı ağız suyu ilə oraya bakteriyaların daxil olmasıdır. Su qablarından birbaşa, yəni başqa bir stəkana qava tövmədən birbaşa istifadə edirlər. Ona görə su qablarında biz bəzən pis qoxunun gəlməsini görürük. Orada göbəklərin əmələ gəlməsini görürük. Bundan qorunmaq üçün su qabını tez-tez isti su ilə yaxalamaq lazımdır. Mütəxəssislərin fikrincə, hazırlandığı materialdan asılı olmayaraq, laborator müayinələr zamanı aşkar olunan kimyəvi maddə və elementlərin miqdarı yol verilən normada olmalıdır. Yəni, qabın saxlanması zamanı gigiyenik normalara əməl olunmursa, həmin su qablarının istifadəsinə icazə verilməməli və aidiyyəti tədbirlər görülməlidir. Bu, uşaqlarda zəhərlənmə hallarının qaraciyər, böyrək və mədə bağırsaq sistemində müxtəlif patologiyaların yaranmasına da səbəb olur. Aminə Ümmətova, Əskər İbrahimli, Nurlan Şahbazov, Səhərin statusu üçün. Əslində ilk baxışda rahat və praktik olan bu su qabları əslində səhhətimizə nə qədər ziyandır. Bəli. Yəni, bunu hər dəfə izlədikcə bir daha o plastik qablardan istifadə etməyəcəyimə söz verirəm. Siz də söz verin, çalışın ki, şüşə qablardan istifadə edəsiniz. İmkan daxilində. Bəli.